İmam Zaman Ağanın zuhurunu istemek iddiadır yoxsa əməl? Bu ancaq iddia eləmək lazımdır yoxsa əməl eləmək lazımdır zuhur baş versin? Bugün İmam Zamanın zuhuru üçün şərait düzeltmək ən ali hədəf olmalıdır, ən ali. Çünki İmam Zamanın hədəfə çata bilməməsi şiələrin şərait düzəldə bilməməsinə görə oldu. Onlar şəraiti düzeltməyəndə Allah höccəti hədəfə çatmır. Bugün bir nəfər İmam Zaman ağaya deyir ki, ağa, zuhur eləyəydin, kaş sənin zuhuru görəydim, bu zuhur baş verəydi. İmam da ona deyir, bir sözünə deyir, deyir, gərək sən gecə gündüz işləyəsən, çalışasan ki, mən zuhur eləyim. Bu qarşılıqlıdır. Bugün çalışmalısan, bugün xidmət eləməlisən, bugün fədakarlıq eləməlisən, gecə sabahın planını qurmalısan. Yəni, planlı iş görməlisən, pərakəndə yox. Kimin ürəyi nə istəyir, kimin ağlına nə gəlir, kim nəyi məsləhət bilir, gedir onu eləyir. Bir plan yoxdur. Biri sədəqə yığır, biri nə bilim birinə kömək eləyir, biri birinə yemək alıb aparır, biri nə eləyir. Hərə biri kimin ürəyi nə istəyir? Və kimdən də gedib soruşsan ki, sən Allah bu işi niyə görürsən? Deyir, imam zuhur elə. İmamın zuhuruna zəmin yaradıram. İmamın zuhuruna zəmin planlı olmalıdır. Kimin ürəyi nə istəyir geçsin eləsin, belə zuhur olur. Zuhur üçün ümumiyyətlə biz hansı planlı iş görürük? Zuhurun baş verməsi üçün hansı planı fikirləşmişik? İmamın zuhur eləməsi üçün hansı məqsədlərim var? O məqsədə çatmaq üçün hansı proqramlarım var? Bunlar hamısı valla həll olunmalı məsələlərdir. Proqramın olmasa, boş-boşuna iddia eləyən olacaqsan zuhur üçün. Keçən həftədən bu həftəyə nə iş görmüşün görəsən? Keçən aydan bu aya nə iş görmüşün görəsən? Mən ay deyirəm, həftə deyirəm, vallah özüm çoxaldıram. Hədis deyəcəm sizə ki, imam ayla, həftə ilə danışmır, imam günlə danışır bizlə. Dünənvüzlə bugünvüz arasında fərq olmalıdır. Bu dünənlə bugün, ha? Nə keçən həftə bu həftə? Hər bir mənada fərq olmalıdır. Ən alisi də budur ki, zuhura xidmət. İmamın zuhuruna xidmət eləmək üçün dünənlə bugündə fərq var ya yox? Hədisə baxın, İmam Musa Kazım buyurur, bu günü ilə dünəni eyni olan şəxs tənqid olmasıdır. Bir nəfərin bu günü ilə dünəni eyni keçib. Günah eləməyib ki, sadəcə eyni keçib. Gün bə gün o plan və proqrama tərəf, məqsədə tərəf irəlləməyib. Dünənlə bu gündə bərabərlik olub. İmam deyir, bu adam tənqid olması adamdır. Aylarımız eyni keçib, illərimiz eyni keçib. Bu günü dünənindən pis olan şəxs, biraz da böyüdür məsələn imam. Buyurur, ilahi rəhmətdən kənardır. Sonra buyurur, geriləməklə məşğul olan şəxsin ölməsi diri qalmasından yaxşıdır. Yəni, bir adam ki, yaşayışı zuhura mani olur. Daha kömək eləmir, yox. Köməyə keçdik. Elə yaşayır ki, bu yaşayış imam zamanı zuhuru üçün maniyədir. Buyurur, bunun ölməsi diri qalmasından yaxşıdır. Mən özüm demirəm ki, imamın hədisidir. İndi ola bilər mənim kimisi bir sözün aldadır ki, şükür Allaha mən imama demirəm ki, ağa gəlmə. Hı? Onu dillə demək lazımdır ki, mənim yaşayışım imam zamana deyir ki, gəlmə də. Mən səni istəmirəm. Mən ölü imama əzadarlıq eləmək istəyirəm. Diri imam mənim marağımdadır. Mən istəyirəm ildə bir dəfə məhərrəmli olsun, gəlim oturum, saatlarla ağlayım. Mənə ölü imam lazımdır. Dünyada olmayan imam. Əlim çatmayacaq o imama. Onun üçün sinəmə vurum ki, kaş Kərbəlada olaydım. Ya da bilirsən, Hüseyn yoxdur da, səni Kərbəlaya aparan da olmayacaq. O Kərbəla bir də olmayacaq. Mənə o lazımdır. Burada indi diri olan var, ki məzlum şəkildə, qərib şəkildə bizi gözləyir. İmam zaman Allahın sonuncu əmanətidir. Ona görə Allah göndərmir. Ki bütün bu sözlərin hamısını bayaqdan xütbənin əvvəlindən ki danışıram və bu bir cümləni deyə bilim deyə danışmışam. Axirə zamanda imtihanlar imam gəlməmişdən qabaq baş verəcək. İmam gələndən sonra yox. Ümmət imam zamandan sonra imtihan olunmayacaq. Yəni imam zamanın zuhurundan sonra imtihan yoxdur bu mövzularda. Bütün bu imtihanların hamısını biz imamsız verməliyik, keçməliyik hamısından. Biz küfə əhli deyilik ki, imam tənha qalsın. Belə deyilik də. Küfə əhlinin problemi nə idi ki? Küfə əhlinin bir dənə problemi buydu ki, lazım olan şəraiti hazırlamamışdılar. Bir dənə problemləri buydu. Yaxşı.
hansı hazırlıqları görürük ki imam gəlsin? Deyirik, biz ondan da örüyün, biz küfə əhli də örüyün imam tənha qalsın. Yaxşı, küfə əhlinin problemi də budur ki, hazırlıq görməyib imam gəlməsi üçün. Biz hansı hazırlığı görürük?